Vətən uğrunda canından keçən və ən ali zirvəyə şəhidlik məqamına ucalan igidlərimizdən biri də Elvin Bayramovdur. O, 1998-ci il yanvarın 22-sində Cəlləbad rayonunun Adnalı kəndində anadan olub. Orta məktəbi başa vurduqdan sonra Lənkəran Dövlət Universitetində ali təhsil alıb. 2020-ci ildə hərbi xidmətə çağrılıb. Vətən müharibəsində torpaqlarımızın işğaldan azad olunmasında igidliyi göstərərək Füzulinin azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. 2020-ci ilin oktyabrın 29-unda Füzuli rayonu Seyidəmədli kəndi istiqamətində düşmənin üzərinə hücuma keçərkən qəhrəmancasına şəhid olub. O, ölümündən sonra Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə və vətən uğrunda medalı ilə təltif edilib. 2020-də hərbi xidmətə yola salmışıq. Müharibə ərəfəsində gedib Füzulidə iştirak edib, ondan sonra Xocavənddə iştirak edib, müharibə dövrü olduğuna görə daha əlaqə saxlaya bilmirdik. Onda ki, xəbərimiz oldu ki, şəhid olub. Bu iştirak edə dövrdə, yəni onun yanına heç kim salamat qayıtmıyor. Füzuli istiqamətində keçilməz, düşmənin keçilməz yəni, yolları var idi. Onları keçərkən orada snayper gülləsinə tuş gəlib, orada şəhid olub. Valideyn də istər ki, həmişə xoş günü görsün. Anna şəhidi üstün tutdu.